Azərbaycanda ilk dəfə olaraq Zərdab rayonunda pəqqurdunun yay yemlənməsi uğurla başa çatır. Zərdab rayon icra hakimiyyəti və Kənd Təsərrüfatı Nazirliyinin birgə təşəbbüsü ilə ikinci mərhələdə Çin Xalq Respublikasından gətirilərək kümçülərə paylanılan 300 qutu pəqqurdundan yaxın günlərdə məhsul alınacaq. Zərdablı fermerlər ipək qurdundan ikinci dəfə məhsul əldə edəcəklər. Məhsul artıq təhvil verilmə mərhələsinə çatır. Rayonun Əlvət kəndində vətəndaşa məxsus təsərrüfat deyil. Burada da aqrotexniki qulluğun yaxşı göstərilməsi, yemlənmənin yaxşı təşkil olunması baramanın 23 gün ərzində vaxtından tez sarmasına səbəb olub. Birinci dəfə barama tədarükü edən kümçülər ikinci dəfə götürdükləri ipək qurdlarından daha yaxşı nəticələr əldə edəcəklərini deyirlər. May ayında birinci dəfə götürdüm, 50 qram qurt götürdüm, 165 kilo barama verdim, təhvil. İkinci dəfə 57 qram götürdüm. İndi çalışıram ki, 2-3 gün ərzində baramanı dərim, təhvil verim. Gün ərzində 3 dəfə, 4 dəfə əvvəl yem verirəm, sonra sutka ərzində yenə 3 dəfə, şaha girənlə yaxın 3 dəfə yem verirəm. İndi də 38 qramdır. İndi 140-135-ə hazırlaşırıq verməyə. Kəndimizdə bir yarpaq ehtiyatları çoxdur. Qax damazlıq ipəkçilik stansiyasının baş mühəndisi Neymət Süleymanlının sözlərinə görə, Zərdabda yay yemləməsindən 10-12 ton barama əldə edəcəklər. Mütəxəssislər də yemləmənin düzgün aparıldığını bildirirlər. İpək qurdları qidalanma mərhələsini başa vuraraq barama sarma mərhələsinə keçmiş və yaxın 3-4 gün ərzində tam barama sarmanın başa çataraq təsərrüfatda 120-140 kilogram baramanın alınması gözlənilir. Bu da ki, kümçü üçün təxminən 1200-1300 manat gəlir deməkdir. Barama sarma prosesi tam başa çatdıqdan sonra məhsulun tədarükünə başlanılacaq. Elmir Həsənov, Aqil Əsədov, Zərdab.